Zaten Məsumə xanımın Qum şəhrində onun ziyarətnaması var. Yəni daxil olanda hərəmə ona xas bir ziyarətnamə var. Onun ziyarətnaması var və o ziyarətnamayı oxumadan qəbrə yaxınlaşmaq daha yaxşı olar. Yəni müstəhəbdir, sünnətdir. Və Həzrət Əbülfəzl Abbas imam deyil bildiyimiz kimi, imamlardan deyil, amma imamın qardaşıdır. Çox böyük fazilət sahibi olduğu üçün onun da ziyarətnaması var. Yəni Məfatih Əl-Cinan kitabında ki, ən məşhur dua kitabıdır Əhl-i Şiə, biz şiələrin. Bu Məfatihdə İmam Sadiq əleyhissalamdan Allah razı olsun, Həzrət Əbülfəzl Abbas haqqında ziyarətnamə var. Mən istədim o ziyarətnamənin nə qədər zamanımız yetişər, o ziyarətnamənin içərisində İmam Sadiqdən nəql olunmuş ziyarətnamədə dediyim kimi İmam Sadiq əleyhissalam Həzrət Abbasa müraciət edir. Onu nasıl çağırmaq lazımdır ziyarət edəndə? Onun çağırmaq tərzinə hangi sifətləri nisbət verib Həzrət İmam Sadiq əleyhissalam Həzrət Əbülfəzl Abbasa? O sifətlərin ən birincisi, mən inşallah başlayaq, sonra dediyim kimi nə qədər zaman olar inşallah, çox da çalışaram uzatmayam. Ziyarətnamada ən birinci xüsusiyyət, ən birinci sifət ki, İmam Cəfər Sadiq əleyhissalam Həzrət Abbasa müraciət edir, buyurur: Əssəlamu aleyk əyyuhə abdus salih. Salam olsun sənə, ey Allahın salih kulu. Yəni ən ilkdə bunu müraciət edir. Yəni İmam Cəfər Sadiq əleyhissalam Həzrət Abbası Allahın salih kulu olaraq çağırır. Allahın salih kulu. Quran-ı Kərimdə salih kəlməsi, yəni bizim məni kimi günahkar insanların danışdığı sözlər çox vaxtları təbii ki də insan günahkarıq. Bizim sözlərimizdə yanlışlıqlar çox ola bilər, davranışımızda yanlış ola bilər. Amma İmam və Peyğəmbər kimi aynı zamanda Allah ki bir kəlmə deyir, bir cümlə deyir, onların hər bir nöqtəsi də, hərflərin nöqtəsi belə incəliklədir. Düşünülərək deyilir. Yəni boş yerə deyilmir. Yəni əgər İmam Sadiq əleyhissalam Həzrət Abbasa deyir Allahın salih kulu, yəni bu salih sözünü deyirsə, deməli bunun həqiqi mənasında deyir. Yalnız boş yerə demir. Salih haqqında, salih kəlməsi haqqında Quran-ı Kərimdə biz baxsaq, Allah salih kimləri adlandırıbdır? Çox insanları, yəni çox peyğəmbərləri Allah salih olaraq tanıtdırır bizə. Misal üçün, örnək olaraq Həzrət İbrahim peyğəmbər Quran-ı Kərimdə buyurur, Allahdan rica edir. Deyir ki, ilahi, Rabbi həbli hukmən və əlhiqni bis salihin. İlahi, mənə hikmət əta et. Mənə hikmət ver. Hikmət nə deməkdir? Yəni işləri düşünülərək və mənalı iş yapmaq. Düşünmüş, mantıqlı və faydalı və mənalı iş yapmağa deyilir hikmətli insan. Əgər bir insan bir işi, hər hangi bir işi düşünərək, aqldan, məntiqdən və həqiqi bir iş yerinə gətirirsə də faydalı, buna deyilir bu adam hikmətli insandır. İbrahim Peyğəmbər də ilahi mənə hikmət nasib et, mən hikmətli olum və davamında buyurur və əlhiqni bis salihin, məni salih insanların qrubuna daxil et. Mən də salihlərdən olum ilahi. Yəni bu salih olmaq çox böyük sıfatlardan biridir ki, Quran-ı Kərimdə gəlir. Ya Süleyman Peyğəmbər misal üçün buyurur: Ədxilni bi rəhmətikə fi ibadikə salihin. İlahi, öz mərhəmətinə, kəndi sənin mərhəmətinə sənə ant verirəm ki, məni salih bəndələrin sırasına daxil et. Mən də onlardan olum. Və ya digər bir ayə var ki, həmin ayədə Allah Taala İmam Zaman haqqındadır bu ayə, bir mənası. Allah buyurur ki, mutlaka şübhəniz olmasın ki, sonunda dünya salihlərə qalar. Allah sonunda dünyanı salihlərə buraxar. Salihlər. Yəni bu da başqa bir ayədir, salih sıfatı haqqında. Həmçinin biz əgər baxsaq, Fitr bayramında qunutda oxuduğumuz dua. Qunutda dua oxuyuruq da, uzun bir duadır Fitr bayramında.
İlahi, səndən sənin salih bəndələrin, salih kulların istədiyi şeyləri istəyirik. Nə istədiyini demir orada, bəlli etmir, yəni bəlli deyil. Amma deyir ilahi, o qədər salih insanlar Allaha yaxındır ki, ilahi, salih bəndələrin nə istəyirsə səndən, nə təmanna edirsə, biz də səndən onları istəyirik, onları tələb edirik səndən. Zəkəriyyə Peyğəmbər, İsa Peyğəmbər, ondan başqa İlyas Peyğəmbər, Yahya Peyğəmbər, hamısını Allah Taala Quranda bunları salih, Allahın salih kulu deyə müraciət edib və bunları bu cürə tanıtdırır bizə ki, bunlar Allahın salih kullarıdır. Ona görə də İmam Sadiqin Həzrət Əbulfəz Abbas haqqında deməsi ki, Allahın salih kuludur Həzrət Abbas, bu böyük bir məqamdır, böyük bir sıfatdır ki, dediyim kimi, Peyğəmbər və imamlar bir söz deyəndə o sözü həqiqi olaraq deyirlər. Ola bilər bir insan birinin xoşuna gəlmək üçün onu tərif edir, imamlarda, Peyğəmbərdə belə bir şey yoxdur. Bir sözü deyirsə deməli, bu böylədir. Allahın salih kulu. Biz baxsaq tarixdə Həzrəti Musa və Həzrəti Xızır aleyhissalam, duymuş olarsınız bu hekayəni, bir köyə yetişirlər. Bu köyə yetişəndə köyün insanlarına yemək istəyirlər ki, biz acıqmışıq, bizə yemək verin. Bu köyün insanları da bunlara o yeməkdən vermir və bunlar, heç bir nəfər bunlara yardım etmir. Bunlar o köydən çıxırlar, o zamanda köylərin divarları, hasarları var idi. Musa Peyğəmbər, Xızır Peyğəmbər görür ki, o divarın bir hissəsi xarab olubdur, deyəcək bunu tamir edək, bu divarı. Divarı tamir edirlər və Peyğəmbər buyurur ki, mən bunu bu yüzden tamir etdim ki, yəni etiraz edir ki, Musa Peyğəmbər ki, yəni bunlar bizə yemək vermədi falan. Bu Xızır deyir ki, mən bunu buna görə tamir edirəm ki, bu divarın arxasında bir ev var. O evdə 2 dənə yetim uşaq yaşayır. Bu divarın içində də bunların babaları altın qoymuş, gümüş qoymuş bunun içində. Yəni divar əgər uçsa, o altın bəlli olar və insanlar onu götürərlər kendiləri üçün. Bu çocukların babaları, yəni ataları yox, babaları, dədə babalarından salihlər olub, salih insanlar olub deyə Allahın Peyğəmbəri də bilirdi. Salih insanlar olduğu için onları, o salih babalarına xatir mən bu hasarı, divarı tamir etdim ki, bu çocuklar böyüyəndə, yetimlər o altını əldə edə bilsinlər. Yəni salih məqamı o qədər böyükdür ki, o köydə bunlara yemək də vermədilər, amma bunlar salih bəndələri üçün bu işi yaptılar, bu işi yerinə yetirdilər. Qısası budur ki, salih kimə deyilir? Ola bir insanın zehninə sual gəlir. Salih kimdir? Salih o şəxsdir ki, yaptığı iş iyi işdir və bunu Allah rızası üçün yapır. Hər bir yapılan iyi iş və Allah rızası ilə yerinə gətirilən işə deyilir salih əməl. Və normalda salih işin salih olması için 3 tane şartı var. Əgər mən bir iş görmək istəyirəm ki, o salih iş adlansın, onun 3 tane şartı var. En birinci şart budur ki, həmin salih iş Allah'a xatir olsun. Niyyət Allah olsun. Başqası yox, başqaları yox. Allah rəhmət eləsin. İmam Xomeyni deyirdi, mən bu cümləmi, həqiqəti lazım gəlsə, əgər mənə bir yer də verməsələr, mən bir kiçik gəmi düzəldərəm, gəmi də yox, gəmidən küçük bir şey düzəldərəm, onun üzərine oturaram, okyanusda olsam belə haqq sözü deyərəm. Çünki ondan ötürü fark etməzdi, bunu sevdilər, sevmədilər, qəbul etdilər, etmədilər. Bunun görəvin vazifəsi buydu ki, o işi yerinə gətirər. Və salih insan da budur ki, düz bildiyi işi Allah rızası üçün yapar. Heç bir zaman kiminsə də tarifi üçün, kiminsə də xoşuna getmək üçün və ya kiminsə də sərzənişindən, kiminsə də qınağından, kiminsə də yanlış baxıb düşünməsindən heç bir zaman geri addım atmaz salih insan. Bu baxımdan da en birinci gərək Allahın rızası olsun. İslam tarixində Hz. Muhammed Peyğəmbərin Allahümme salli ala Muhammed və ala Muhammed dönəmində Rum imperatorluğu hazırlaşmışdı Peyğəmbərə hücum etmək üçün. Yəni İslamı bir dəfəlik istədilər kökündən silələr yer üzərindən. Tarixdə olmuş. Hələ ayətlər nazil olardı. Arkada tırların orada olan bir arabanın acilen çekilmesi lazım. Plakası 2 GJU
776 bir tane adam tarlasına giriş yapacak. Diyor ya işte polisi arayacağım ya da araba sahibine söyleyin çeksin. Een auto, nummerplaat is 2, G, Y, Ü, 707'nin نزد کامیون‌های ماشین است اونجا مانی است. نزد کامیون‌ها کسی گذاشته باید بردارد از اونجا. نزد کامیون‌ها. Arkada ta tırların orada bir tane daha arabanın çekilmesi lazım. Tamam git. Aynen. Beyaz Toyota. Evet. Bir salavat diye inşallah. Sallallahu ala Muhammed ve ali Muhammed ve acil faracuhum. Evet, Peyğəmbərin döneminde ayetler nazil olan vaxtları idi. Kur'an ayetleri nazil olan vaxtları. Rum İmparatorluğu belə bir düşüncəyə gəlmişdi ki, İslamı bir dəfəli kökündən silək. Qoşun toplayaq, savaş yapaq, İslam məhv olsun. Allah Taala'nın iradəsi ilə, Allah Taala'nın vahyi ilə Peyğəmbər bundan xəbərdar oldu. Bəzi müsəlmanlar da bildilər bunu. Peyğəmbər dedi, da biz bunlar bu işi yapmadan, bu addımı atmadan biz geri hərəkətə geçsək. Və qoşun yığdılar, həmin o tərəfə addım atdılar, hərəkət etdilər. Oraya yetişəndə həmin yerə da Rumlular biraz canlarına bunların qorxu düşdü, savaşdan vazgeçdilər. Yəni kayb etmə ehtimalını hiss etdilər də savaşdan vazgeçdilər, geri döndülər. Peyğəmbər də savaşsız bu savaşı kazandı. Savaş etmədən, yəni ortada bir şey olmadan bu kazandı və ondan İslam daha da gücləndi, qüvvətləndi. Geri dönəndə bazı müsəlmanlar kendini hatta Peyğəmbərdən belə axıllı zann edən o zaman da müsəlmanlar var idi. Peyğəmbərin zamanında, Peyğəmbərin sağlığında Peyğəmbərdən kendilerini axıllı sayan müsəlmanlar da var idi. Çox təbii, maalesef bugünkü gündə var. Peyğəmbərə etiraz olarak dedilər, biz nə yapar, nəyə götürün bizi bu qədər yolu. Bazıları yolda çünki öldülər, əziyyət gördülər sıcaqlıqdan, arzlıqdan. Yolda ölən oldu, geri dönəndə ölən oldu. Peyğəmbərə etiraz etdilər. Gör, İslam Peyğəmbərə nələr çəkib. Ona görə deyirlər ki, cahili anlatmaq çox zordur, amma kendini cahil kimi göstərəni anlatmaq ondan da daha zordur. Yəni Peyğəmbərin yanında olasan, Peyğəmbər vəhy gəldi, getdilər, dönəndə də vəhy ilə döndü, dönəndə də Peyğəmbər kendisi uyğun gördü, döndü. Peyğəmbərə etiraz etdilər ki, biz nədən savaş yapadaq da, bunların özyaşmışdı əlləri, qolları qılınca savaşa ki, biz getmişik, gərək savaş yapaq illa ki. Geri dönəndə Peyğəmbərə bu sözü deyəndə vəhy gəldi. Tövbə surəsinin daxilində bir ayət gəldi Quran-ı Kərimdə. O ayətin məzmunu budur, anlamı budur ki, o insanlar ki, Allah rızası üçün, sözü nəyə gətirirəm? Yəni, salih əməlin ən birinci şərti həmin işi Allah rızası üçün yerinə gətirməkdən ibarətdir. Allah buyurur, Allah rızası üçün hər nə adım atarsaz, ayətin anlamı budur, ümumi məzmunu budur. Əziyyət çəkərsən, ac qalarsan, susuz qalarsan, İslam'a xatir, Allah'a xatir, Allah yanında bu böyük salih əməl hesab olar. Yəni Allah bunlara cavab verir ki, savaş yapmasan belə da sən əziyyət çəkdin İslam'a görə, görəvini yerinə gətirdin, nəticə ilə işimiz olmasın. Ona görə salih əməlin ən birinci şartı budur ki, insan həmən işi Allah'a xatir yerinə gətirsin. İkinci şərti budur ki, salih əməl adlandırdığımız şey gərək həqiqətən düzgün və dürüst iş olsun. Məsələn, örnək, Həzrət Ali Aleyhisselam dönemində nizələrin başına geçirdilər Quran avraqlarını, vərəqlərini, ayətlərini. Dedilər, La hukma illa lillah. Allah'dan başqa heç kəs hökm verməyə haqqı yoxdur. Yəni, bu söz düz sözdür, amma buraya aid deyil. Məqsəd nədir? Məqsəd budur ki, Həzrət Ali Aleyhisselamın aleyhinə qalxsın insanlar. Haqqı başqa bir haqq kəlmi ilə bağlamaq istədilər üzərinə. Allah Quranda buyurur, haqqın üzərinə batil əlbisəsi geyinirlər bəzi insanlar. Haqqı bağlamaq üçün başqa bir dəlil gətirirlər.
O yüzden de gərək salih əməl budur ki, həqiqətən iyi bir iş olsun. Allahu Ekber deyib baş kəsir. Allahu Ekber və baş kəsmək. Bu İslamda belə bir şey yoxdur. İslam onu nə qəbul etmir, nə də İslam içərisində heç bir zaman belə bir şey olmayıb. Peyğəmbərin dönəmində, İmam Əlinin dönəmində belə bir şey olmayıb. Ona görə salih əməlin ikinci şərti budur ki, zaten kendisi salih iş olsun, doğru dürüst iş olsun. Və üçüncü salih əməlin xüsusiyyəti budur ki, salih əməl bizi və insanları Allaha tərəf adımlamamızda yardım etsin. Etiqadlarımızın, inançlarımızın güclənməsində səbəb olsun. Və biz baxırıq bugünkü günü bizim bu elə əməlimiz salih əməldir. Yığılmışıq, toplaşmışıq buraya. Bəziləri işi buraxıb, bəziləri bu sızdaqda sabr edir, bəziləri ehsan verir. Həbsi nəyə görədir? Allaha yaxınlaşmaq üçün. Allahın həqiqi buyurduğu mesajları olduğu kimi anlamamız üçündür. Gələcək nəslimizə ötürmək üçündür. Ki bizim çocuklar da bilsinlər, gələcək gənclər bilsin ki, həqiqət nədir? İslam nədir? İslam dini nədən ibarətdir? Bir salavat deyək inşallah. Allahümmə sallallahu Mən bir 5 dəqiqələ danışım, yarım qalmasın. Saata baxdım, 5 dəqiqə. Ondan sonra inşallah başlayaq mərsiyə. Salih əməlin təsiri nədir bizə? Salih əməl bizə nə verir? Salih əməl yaparsaq. Dünyada, hələ mən axirəti demirəm. Dünyada bizə nə verər? Ən birinci təsiri budur ki, salih əməl sahibini Allah insanlar içərisində sevindirər. İnsanlar salih əməl sahibini sevər. Bunu Quran ayətlərinə əsasən deyirəm mən. Allah Teala Quranda buyurur: İnnellezine amanu ve amilus salihat seyec'alu lahumur rahmanu budda. Salih əməl yapan insanları, iman gətirib salih əməl yapan insanların Allah cəmiyyətin içində sevindirər. Cəmiyyətin qalbində onlara qarşı bir sevgi yaranır. Bu Quran ayətidir. Mən daha izah etmədən deyirəm. İkinci təsiri budur ki, salih əməlin insanın həyatı, yaşayışı təmiz olar, pak olar. Əgər insan davamlı şəkildə salih əməl yaparsa, bu insanın ruhuna təsir edər, onun yaşayışına da. Yaşayışı təmiz olar. Allah Quranda buyurur, hər kəs, istər erkək olsun, istər qadın, Quran ayəsidir. Hər kəs, erkək ya qadın fark etmir, deyir Allah. İman gətirə, bu birinci şərt və salih əməl yaparsa, imandan sonra, iman birinci şərtdir. İman gətirə və salih əməl yaparsa, Allah buyurur, biz ona bu dünyada təmiz həyat bəxş edərik. Hələ ahirəti danışmır Allah burada. Biz elə burada dünyada ona verərik təmiz həyatı. Pak həyatı, insanların həyatı təmiz olar. Təmiz həyat nədir? Hər cür günahdan insan uzaq durar. Günahlardan uzaq durar. Kəndisi də, çocukları da, ailəsi də günah içində batmazlar. Üçüncü təsiri salih əməlin budur ki, Allah insana bir nur verər. İnsanın zahirinə bir nur verər. İnsan nurani olar. Nurun anlamı nədir? Yəni, mən nurani oldum. Məsələn, mənası nədir? Mənası budur ki, nasıl ki, nur, işıq, bu lamba zülməti, qaranlığı işıqlandırır, aydınlaşdırır hər şeyi. İnsan da ətrafı əgər nurlu olsa, çevrəsində ətrafında olan ailənin içində də, dostlarda da, farq etməz, iş yerində də hər kəsi hidayət nuruna qərq edər. İnsanlar hidayət olar, düz yolu bularlar. Yoxsa insan əgər günahın içində itib batırsa, başqalarına bu sözlə mən danışıram, bu söz bir şey yapmaz ki. Əməl, insanlar həmişə başqalarının əməlinə baxar. Görün bu nasıl yaşayır, nasıl həyat sürür. Əgər mən bugünkü günü bu danışdığıma əməl etmirəmsə, dediyim sözü yerinə gətirmirəmsə, mənim bu danışdıqlarım anlamı qalmaz, mənası yoxdur. O yüzden də hədislərə və ayətlərə əsasən insan salih əməl sahibi olarsa, onun salih əməl sahibi o şəxsi nurlu yapar. Yəni o şəxs nəriyə getsə, sanki bir ətirə bənzər. Bir qoxusu çox gözəl və iyi olan bir ətirə bənzəyər. İnsanlar qoxulayanda xoşuna gələr. Həmin şəxsdə nurani olar və nurani olduğu yerlər nəriyə getsə, sanki bir hidayət çiçəyi səpər oraya. İnsanlar hidayət olar. Allah Teala
qəbul eləsin inşallah. İmam Sadiqdən ikinci sıfatında deyim də tutarım 3 dəqiqə inşallah. Birinci sıfatı Həzrəti Abbasın salih, Allahın salih kulu. İkinci sıfatı da Həzrəti Abbasın imamına tam olaraq itaatkar bir kul. İmam karşısında itaatkar. Həzrət Abbas 35 sənə yaşadı. İmam Əlinin dövründə İmam Əlinin qarşısında tam itaatkar kul kimə deyilir? Nə desə qarşısında bir şey söz danışmır. Nəyə əmr etsə onu yapardı. Həzrət Əlidə də, İmam Həsəndə də, İmam Hüseyndə də. İmam Hüseyin buyurdu, get sən çocukların, qadınların, heymələrin kənarında dur, sabaha kimi uyaq qal ki, birdən düşmən həmlə edər, hücum eləyər. Onları bəlkə orada şeylər, onların başında dur. Onu yaptı. Get su get, getdi su getməyə. Get möhlət al, bir gün olmasın da bir gün olasıyım da aşura, yəni bu gün şəhid olasıydılar. Bir gün möhlət istədi ibadət üçün Allah da İmam Hüseyin. Əbülfəz Abbas getdi möhlət istədi. Nə dedi onu yaptı. O yüzden de tam müti idi. Yəni heç bir zaman imamın qarşısında demədi nədən bunu yapım, nədən möhlət alım, nədən su gətirim. O suya baxdı, hətta suya bəzilərdə suyu içmək istədi. Bu Ərəb dilində bir qramerdə, qrammatikada bir fərqli bir şeylər. Məsələn, Ərəb dilində bablar var. Kəlmələri, feilləri başqa şey atladırsan, başqa anlam verir. Bir var zəkərə, bir var zəkkərə. Zəkərə yəni deyir, tarixdə yazılıb suyu alanda zəkərəl. Yəni xatırlatdı İmam Hüseynin susuzluğunu. Əbülfəz Abbas və suyu içmədi. Bəzi alimlər deyir, zəkərə deyir, zəkkərə. Suyu bilərəkdən içmək üçün yox. Bir suyu götürür, deyir, ey su, Hüseyin susuzdur. Yəni suya xatırlatdı zəkkərə. Hüseynin susuzluğunu suya xatırlatdı. Hüseynin çocukların susuzluğunu suya xatırlatdı. Kəndi, yəni Həzrət Abbas o qədər böyük şəxsiyyətdir ki, mümkün deyil suyu götürə içmək istəyir. Suyu içmək üçün götürməmişdi. Suyu aldı ki, suya desək, ey su, Hüseyin susuzdur. Hüseynin çocukları susuzdur. Ben bir kısa da olsa zikir müsibət deyim inşallah. Bunun sonra geçsək mərsiyə. Həzrəti Əbülfəz Abbas və İmam Hüseyin arasında bir konuşma baş verdi. Bunu əlbəttə Rozaxanlar daha gözəl izah edir. Mənim də yadıma düşdü, dedim deyim bunu inşallah. Həzrəti Abbas meydana gedən vaxtı İmam Hüseyin Aleyhisselamın izin aldı ki, mən gedim meydana. İmam Hüseyin izin verdi. Dedi, Abbas sana bir söz deyirəm. Get meydana, amma meydana gedəndə sənin sağ olduğunu mən bilmək üçün sən oradan bağırarsan, mən Əli Murtazanın oğluyam. Mən də buradan bağıraram, mən də Muhammed Mustafa'nın oğluyam. Tarixdə yazılır, deyirlər, Hazreti İmam Hüseyin bunu dedi. Bir dəfə dedi, Abbas oradan döyüşərək, savaşaraq əlində qılınc ola bu sözü deyirdi. Çünki bayaq dedimdə muti, itaatkar. Söz dedi, daha demədi. Ya imam, mən orada savaşda olaram, nasıl mən sana cavab verim? Qulağı imamda qılıncı düşmənlərin əleyhinə. Savaşa bir aslan gibi savaşdı, babası kimi axıra qədər. İkinci dəfə İmam Hüseyin buyurdu, mən Mustafa'nın oğluyam. İkincidə cavab verdi, mən də Həzrət Abbas, mən də Əli Murtazanın oğluyam. Üçüncü dəfə İmam Hüseyin bu sözü deyəndə cümləni Həzrət Abbas daha aynı cavab vermədi. Dedi, qardaş, dadıma yetiş, yardım elə mənə qardaş. Həzrət İmam Hüseyin deyirlər, oradan elə çıxdı ki, o tərpəndi oradan, həmən yerdən. Elə bir hızla tərpəndi ki, deyir, heç kim onun qarşısında dura bilmədi. Hızlı getdi, ta Fırata yetişəndə bir də uzaqdan gördük, dayandı İmam Hüseyin Aleyhisselam. Dayandı və yerdən bir şey götürdü, onu öptü, gözünə qoydu. Yaxlaşdıq, gördü Həzrət Abbasın kəsilmiş əllərdə. Esselamu aleyk ya Abdillah. Esselamu aleyk cəmiyyən və rəhmətullahi və barakatuhu. Bir salavat da inşallah. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve acil faracım. Allah kabul etsin inşallah. Abu Abdullah
سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله ما قدمناك بين يدي حاجاتنا يا وجيها عند الله اشفع لنا عند الله يا وجيها عند الله hastalar şifası için ya vecihan Ya Rahman Ya Rahim Ya Rahman Ya Rahim Esselamu aleyke ya Kamer ben Haşim Babel Havaic Abul Fazl Abbas Tasuranın gecesi İmam Hüseyin aleyhisselam ehli ayalın seçir Yığdı cemaati Müslümi bir hutbeyle bitirdi sonra dedi giden geçsin bu karanlıkta kalan kalsın sabahki günü Aşura'dı bu meydanda can verecek Hazreti İmam Hüseyin ışıkları söndürün dedi ve Ali Ekber'i görevlendirdi. Dedi Ali Ekber, hani bu yani bu gece, bu Tasura gecesi. Dedi bu ışıkları söndürün, giden geçsin, utanarlar, kalan kalsın. Ali Ekber dedi, o ışıkları da söndür. Işıklar da söndükten sonra bir baktılar ki İmam Hüseyin yanından bir kise çıkarttı. Kiseyi verdi Ali Ekber'e. Dedi bunu da git yolun başında dur, gidenlere pay ver. Bizim yüzümüzden zora düşüpler maddi olarak yol parası eylesinler, geçsinler, ihtiyaçlarını karşısında utanmasınlar. Ve ışıkları söndürdüler. Ali Ekber verdikten sonra İmam Hüseyin böyle bir baktı. Kalan kişi bir avucuydu. Vehhab, Habib İbni Mezahir, Buhar, Müslim, işte öz ayalı, oğlu, kardeşleri, Umul Beninden olan 4 oğul. Toplamda 72 kişi ya var ya yok. Dedi gitmek istiyorsanız siz de gidin. Habib İbni Mezahir bilirsiniz, duyupsunuz. Habib İbni Mezahir Kerbela'nın hacıları da bilirler, kusura bakmasınlar. En yaşlı bir rivayet ederek 90 yaşında olan bir kişiydi. Böyle küçüğüydü böyle. 2 katıydı, yolda gidemirdi. Emmamesini çıkardı Kerbela günü, Aşura günü. Emmamesini çıkardı, beline bağlayıp, beline doğruldu, savaşa ile gelip şehit oldu. Habib İbni Mezahir. Dedi ey Hüseyin, Ceddin Resulullah döneminde vardım. İmam Ali döneminde vardım.
İmam Həsən döneminde vardım. Hep arzum şehadet idi. Sen beni bu şehadetten mahrum eleme. Ben getmirəm. Vahab durdu dedi, ben təzdə toy elədim, gəlin gətirdim, çağırdım, çıxdım, gəldim. İndi mən get deyirsən, getmənəm. Müslüm qalxdı oradan dedi, ey Hüseyin, eğer 1000 defa ölsəm, 1000 defa dirilsəm, yine de ya Hüseyin deyib sənin yolunda şehit olaram. Ve İmam Hüseyin iki parmağını belə tuttu, dedi gelsin herkes burada cennetteki yerini görsün. Bir geldiler. Herkes geldi, bir kişi gelmedi. Ebu'l-Fazıl Abbas. Dediler ya Abbas sen de gel. Sen de gel cennetteki yerini gör. Dedi ya sen ben neyrirem iki parmak arasındaki cenneti. Ben bir ömürdür sana bakıp cenneti görürüm. Ya Hüseyin gelem ben sen olmayan cenneti neylerem. Anam beni dünyaya getirip sana nöker olam. 4 tane evladım verip sana nöker ola. Gelmedi gecenin alemi. Gördü Ebu'l-Fazıl Abbas xeymələri gezir. Bir xeymələri gezəndə gördü bir xeymədən elə yaralı səs gəlir. Elə ağlır. Döndü xeymənin örtüsünü götürdü, girdi içeri. Baktı rubabın o şeşmahi asgari. Ağlır susuzluktan yanıptı dudakları. Geldi Hüseyin'e dedi ya sen icazə ver gedim gecenin alemi Fırat'tan su getirim, susuz uşaklar var. Ama dayana bilmirəm dedi. Abbas hele dur senin vaktin var. Vakti Aşuranın sabahı Ebu'l-Fazıl Abbas'a bir meşki verdiler. Gitti su getire. Ama evveli Hüseyin'le izni cenk istedi dedi. Hep Hüseyin'e diyerdi ağam seyyidim. Mənə icazə ver gedim xeymədə Fırat'tan su getirin xeymələrə. Durdu uzaktan baktı Abbas'a. Bir göz dolusu kardeşe. Dedi ya git ya gitme deyim Abbas. Nece gittim senden sonra sahipsizdi xeymələr. Ebu'l-Fazıl Abbas cenk eyledi. Bir kolu gitti, ikinci kolu gitti. Meşki tuttu ağzıyla, istedi xeymələrə gələ. O vakte kadar Abbas'ın hali taqati vardı ki, ümidi buydu ki gider, xeymələrə su götürər, Rüqəyyəyə Əli-Əsqərə. Ama namerdin biri kemanla nafız aldı. Meşke deyende gördüler Abbas yana yana kaldı. Allah o hale kadar takat olan Abbas'ın hali olmadı. Dedi su calanıptı. Uşaklar susuz kalıptı. Koyun gedim ben xeymələrə. Kardeşim susuz kalıptı. Ay
Oradan gördüler bir tane demirle Abbas ağanın başına vuran da yıkıldı yere. Herden bir diğer Hüseyin'e ya Seyyidi, ya Mevla, ya atam oğlu. Ama bu sefer dedi kardeş dadıma gel. Abbas yıkıldı yere, dadıma gel. Geldi Ebu'l-Fazl Abbas'ın başına tekbir ile. Aldı dizini başı üstüne Ebu'l-Fazl Abbas'ın. Gözlerine doluptu ganiler. Dedi Abbas'a, niye böyle ağlıyorsan Abbas? Acab nenen Ummul beni yadına düştü böyle ağlırsan. Ya balan Abdullah yadına düştü böyle ağlıyorsan. De görüm sen bu kanlı gözlerle niye ağlırsan? Dedi ya yok nenem düşüp yadıma, ne balam düşüp yadıma. Dedi niye ağlırsan Abbas? Dedi ya Hüseyin kardeş, indiki ben yıkıldım yere. Aldın başımı diz üstə, benim köməyim oldun sen. İndi düşünürəm onu ağlıram ki Hüseyin sen yıkılanda kim gelecek seni alacak başını dizin üstə. Dedi rahat ol kardeş, benim de başım alar. Nenem Zehra başını diz üstə. Ama öyle de oldu. Dedi İmam Hüseyin'in başını kesen vaxtda gördüler uzaktan bir hanım gelir. Ama hiç kez görmürdü bunu. Bir kez İmam Hüseyin görürdü. Bir baktı İmam geldi dedi nenen Zehra sana kurban olsun bala. Bala ne canıpsan bu hala düşüpsen oy bala. Bala bir neneye en zor saat odur ki balası göz önünde can vere bala. Bala eteğim salmışam başın kesilen yere. Eğer kan tökülmesin yere tökülsün bu eteğime. Dedim niye nene? Dedim mahşer günü geleceğim kıyamette meydana. Açacağım bu eteğimi, alacağım kanlı kömleğimi. De görüm hangi kavm idi benim bu balamın başını kesti. De görüm hangi kavm idi ki benim bu balama təziyə tutup gözyaşı tökdü. Onları bir de bir araya ayıracağım bala. Abbas can vermeden evveli döndü bir söz dedi senden bir xahişim var Hüseyin. Dedi nədir kardeş? Dedi Hüseyin benim canım çıkmamış kıymelere götürme. Dedim ya, dedim ben xəcalətəm Əli Əsqərdən, ben xəcalətəm Rüqəyyədən söz vermiştim. Su getirəm bu balalara, kase ellerde kalıptı boş. Kardeş halim yamandı, can verdikten sonra götür beni. Hansı grubun belə Mevlası var? Şiilerin Hazreti Abbası var. Hansı bir grubun belə Mevlası var? Şiilerin Hazreti Abbası var. Lebbeyk ya Ebu'l-Fazl. Lebbeyk ya Ebu. Sine bulmak, sine okuyanlar gelsinler. Sine okuyanlar gelsinler. Hüseyin, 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 Hüseyin. Garib Kerbela Hüseyin. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, Hüseyin vay. Garib Kerbela Hüseyin. Hüseyin vay, Hüseyin vay. Hüseyin, Hüseyin vay. Hüseyin, Hüseyin vay.
Geldi Kerbela Hüseyin, Hüseyin vay, Hüseyin vay. Garibin Neyneva Hüseyin. Hüseyin vay, Hüseyin vay. Lebbeyk ya Hüseyin. Böyle gençler böyle gelsinler ortaya. Böyle kasuradır. Kerbela'dan 2 tane Babel havayı vardı. Biri Ebu'l-Fazıl Abbas, biri de Ali Asker'di. Yani bu 2 Babel havaişten ne hacetiniz varsa isteyin. Allah inşallah bu gece hatırına kabul eder. Lebbeyk ya Ebu'l-Faz. Lebbeyk ya Ebu'l-Faz. Lebbeyk ya Ebu'l-Faz. Lebbeyk ya Ebu'l-Faz. Hele Gülşen'in gülü solmuyup, hele Gülşen'in gülü solmuyup, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele sağdı kardeşin ölmeyip, hele sağdı kardeşin ölmeyip, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele Gülşen'in gülü solmuyup, hele Gülşen'in gülü solmuyup, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele sağdı kardeşin ölmeyip, hele sağdı kardeşin ölmeyip, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele sahibi elem ölmeyip, hele sahibi elem ölmeyip, hele kolları kalem olmuyup, hele kolları kalem olmuyup, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele Gülşen'in gülü solmuyup, hele Gülşen'in gülü solmuyup, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele sağdı kardeşim ölmeyip, hele sağdı kardeşim ölmeyip, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele heymelerden ucalmayıp, hele heymelerden ucalmayıp, Güya Leyla'nın balavay sesi, Güya Leyla'nın balavay sesi, hele kara zülfünü yollayıp, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele Gülşen'in gülü solmuyor, hele Gülşen'in gülü solmuyor, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele sağdı kardeşim ölmüyor, hele sağdı kardeşim ölmüyor, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele ölmeyip bütün eşin, hele ölmeyip bütün eşin, yerin başı hele yanmayıp, yerin başı hele yanmayıp, hele esherin yatıp uyanmaz, hele esherin yatıp uyanmaz, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele Gülşen'in gülü solmuyor, hele Gülşen'in gülü solmuyor, anam ağlama, bacım ağlama, anam ağlama.
başım öldüyüm. Anam ağlama, bacım ağlama. Geçse aylar kaldı. Hele sahibi elem ölmüyüp, hele sahibi elem ölmüyüp, hele kulları kalem olmuyup, hele kulları kalem olmuyup, hele beyler Hüseyin var. Hüseyin var, Susuz ölen. Hüseyin var, Mazlum ölen. Hüseyin var, Garip ölen. Hüseyin var, Açan ölen. Hüseyin var, Ebelfaz. Ebelfaz. Kolları kalem. Kalem yattı. Kana battı. Yumlar üstte. Rahat yattı. Ebelfaz. Ebelfaz. Hele xeymələrdən ucanmayıb, hele xeymələrdən ucanmayıb, Göyə Leylanın balavay səsi, Göyə Leylanın balavay səsi, Hele qara zülfünü yolmayıb, anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele Gülşen'in gülü solmuyor, hele Gülşen'in gülü solmuyor. Anam ağlama, bacım ağlama, anam ağlama, bacım ağlama. Hele saldı kardeşin öldüyüp, hele saldı kardeşin öldüyüp. Anam ağlama, bacım ağlama. Anam ağlama, bacım ağlama. Ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Avame Belfast, avame Belfast, avame Belfast, avame Belfast, avame Belfast, avame Belfast. Geçse de çağlar, aleme serdar. Geçse de çağlar, aleme serdar. Benim ağam Kerbela'da kolsuz elemdar. Kolsuz elemdar. Aşığam sene, kalbim divane. Aşığam sene, kalbim divane. Gönüllerin şemi sen alem pervane. Alem pervane. Bir eşi gelmez, serdası ölmez. Bir eşi gelmez, serdası ölmez. Yeryüzünün yaraşığı eşki ebelfez. Eşki ebelfez. Babil hevaic, gayret ve ihlas. Babil hevaic, gayret ve ihlas. Aşıkların sevgilisi Hazreti Abbas. Hazreti Abbas. Ağame Belfast. Ağame Belfast. Ağame Belfast. Ağame Belfast. Ağame Belfast. Ağame Belfast. Hamza'ya benzer, naresi Heyder. Hamza'ya benzer, naresi Heyder. Kerbela'nın koç yiğidi Allahu Ekber. Allahu Ekber. Titriyir düşman, kar gelir meydan. Titriyir düşman, kar gelir meydan. Saflar yarıp deyir baba ya Şahı Merdan. Ya Şahı Merdan. Durmaz önünde koskoca leşker. Durmaz önünde koskoca leşker. Heyran kalıp gökyüzünde Maliki Ejder. Maliki Ejder. Duruşu sanki Caferi Teyyar. Duruşu sanki Caferi Teyyar.
sanki gəlib Kərbəlaya Heydəri Kərrar. Sular can deyib, sənə ağlayır. Sular can deyib, sənə ağlayır. Divanələr eyvay çəkib sinə dağlayır. Dodaqlar quru, vəfalı sultan. Dodaqlar quru, vəfalı sultan. Sənin susuz dodağına hər yanar qurban. Ağama bəlfəs, ağama bəlfəs, ağama bəlfəs, ağama bəlfəs. Lebbeyk ya Hüseyin. Lebbeyk ya Hüseyin, lebbeyk ya Hüseyin. Program geç başlar için biraz ezana az kaldı. O yüzden biraz hızlı olasın. Namazdan sonra gençler kalırsa devam ederiz. Biz yani bazı gençler kalacak inşallah gençlerden vurar. Muhammed ve Ali Muhammed salavat. Kava azgara, zebda seni sivani sama. Kava azgara, zebda vur zangarama. Kava azgara, zebda vur zangarama. Kava azgara, zebda vur zangarama. Zebda vur zangarama. Dap banosha, zebla loder takawama. Dap banosha, zebla loder takawama. Kava asgara, zebda vur zangarama. Kava asgara, vur zangarama. Kava asgara, zebda vur zangarama. Kava asgara. Dava çüşendona kurtaşa, azgara kakararaş kade. Dava çüşendona kurtaşa, azgara kakararaş kade. Kul cahan karar de, zeta tavuki varama. Kul cahan karar de, zeta tavuki varama. Dava azgara, zebda vur zangarama. Kava asgara, zebda vur zangarama. Kava asgara, vur zangarama. Kava asgara, zebda vur zangarama. Potoro hauro dirta dasta, tagauhari kasakinade. Potoro hauro dirta dasta, tagauhari kasakinade. Majara asgara, zebda sini sivani sama. Majara asgara, zebda sini sivani sama. Kava asgara, zebda vur zangarama. Kava asgara, zebda vur zangarama. Kava asgara, zebda vur zangarama. Dap banosha, zebla loder takawama. Dap banosha, zebla loder takawama. Kava asgara, zebda zangarama. Kava asgara, zebda vur zangarama. Tagauhari kid khumati, tede vadpati davagla. Tagauhari kid khumati, tede vadpati davagla. Majara asgara, zebda tashpati rakama. Majara asgara, zebda tashpati rakama. Kava asgara, zebda vur zangarama. Kava asgara, zebda vur zangarama. Kava asgara, vur zangarama. Kava asgara, zebda vur zangarama. Sabab diya khabib khana,
نبض خوربی نبض موربی سبب یتبی بالا نبض خوربی نبض موربی کاوڑا تناب ازهار چیتل تواما کاوڑا تناب ازهار چیتل تواما خوکب اسرارا زبد ورو زنگواما خوکب اسرارا زبد خوکب اسرارا زبد ورو زنگواما ای پتی بناشید زنگویا زمازی گزلی مناشی ای پتی بناشید زنگویا زمازی گزلی مناشی ویبتا شلونا اسوار سرگی بگڑواما ویبتا شلونا زبخ سرگی بگڑواما خوکب اسرارا زبد ورو زنگواما خوکب اسرارا زبد ورو زنگواما اللهم صل على محمد وآل محمد لبیک یا زینب لبیک یا زینب لبیک یا زینب لبیک یا زینب. Bunu bilirsiniz, hepimiz beraber söylüyoruz. Ey derdimin akahı, ey derdimin akahı, ey Zeynep'in Allah'ı, ey Zeynep'in Allah'ı. Yandırdılar herkahı, yandırdılar herkahı, ey Zeynep'in Allah'ı, ey Zeynep'in Perçemi, perçemi Aşura ellerde kaldı. Perçemi Aşura ellerde kaldı. Hüseyin'in gözleri çöllerde kaldı. Hüseyin'in gözleri çöllerde kaldı. Can verdi namaz üstler, can verdi namaz üstler. Kurban ey Aşura, kurban ey Aşura. Yerler dedi ya Heyder, yerler dedi ya Heyder. Maşallah köyler dedi ya Zehra, köyler dedi ya Zehra. Perçemin Aşura ellerde kaldı. Perçemin Aşura ellerde kaldı. Hüseyin'in gözleri çöllerde kaldı. Hüseyin'in gözleri çöllerde kaldı. Çattı bize düşmanlar, çattı bize düşmanlar. Bir köhne yanan heyme, bir köhne yanan heyme. Bir çadora bir meşer, bir çadora bir meşer. Bir namu nişan heyme, bir namu nişan heyme. Abbas'ı salıp yâda, Abbas'ı salıp yâda. Gizli kurulan heyme, gizli kurulan heyme. Yok derde bir o çağrı, ey Zeynep'in Allah'ı. Bir de ey Zeynep'in Allah'ı. Perçemin Aşura ellerde kaldı. Perçemin Aşura ellerde kaldı.
Hüseyin'in kızları çöllerde kaldı. Hüseyin'in kızları çöllerde kaldı. Dilşam-ı garibanda, dilşam-ı garibanda, dilder ez asaflar, dilder ez asaflar. Düşman su yolunu açtı, düşman su yolunu açtı. Amma dolu bağlar, amma dolu bağlar. Aktıkça suna eyler, aktıkça suna eyler. Baktıkça ruba bağlar, baktıkça ruba bağlar. Öldü Südemer Mahir, öldü Südemer Mahir. Ey Zeynep'in Allah'ı, ey Zeynep'in Allah'ı. Perçembe deme. Perçembe Aşura ellerde kaldı. Perçembe Aşura ellerde kaldı. Hüseyin'in kızları çöllerde kaldı. Hüseyin'in kızları çöllerde kaldı. Salavat. Azana 6-7 dakika kalıptı da herkes adresini alsın şey yaptım. Son kez diyen Lebbeyk ya Hüseyin. Lebbeyk ya Hüseyin. Lebbeyk ya Hüseyin. Lebbeyk ya Hüseyin. Allah inşallah Muhammed oğlu Muhammed'in hürmetine bu əzazatınızı qəbul eləsin. Amin. Sinə zənglərdən, sinə vuranlardan qəbul eləsin. Amin. Sinə deyənlərdən qəbul eləsin. Amin. Allah yardımlarında da camimizin yardımlarına qatılanlardan da qəbul eləsin. Amin. Allah ihsan verənlərin də ihsanlarına bərəkət versin. Amin. Allah'ına, canlarına, oğlatlarına bərəkət versin. Allah her türlü caminin yardımına katılanların ölenlerine rahmet eylesin. Kalanların yerin göğün belasından korusun. Allah bugünün aziz gün ve aziz geceler Aşura'nın gecesi Allah İmam Hüseyin'in şefaatinden kenara salmasın. Amin. Allah ne niyetin var İmam Hüseyin'in eliyle efa eylesin. Amin. Allah son senemizler için karar vermesin inşallah. Hastalarımıza şefa versin, afiyetimizi elimizden almasın. Allah camiden ölüp gidenlerin de ruhlarını şad eylesin. Okuyak mu'minin-i mu'minat, bedvarisi bivaris, şühedâ-i İslam ve din-i Kur'an. Bizemle vatiyle olduk masum. Camiye yardım edenlerin, ihsan verenlerin, gelenlerin, her türlü emeği olanlardan da kabul eylesin, ölenlerin yad eyle. Acıların, ablaların ölenlerine rahmet eylesin. El-Fatiha me'as-salavat. Allahümme salli ala Muhammed ve ali